Deməli, bir. Deyirsə, səhv variantları seçin. Yəni, səhv cümlələri seçin. Normalde baxanda deyirsə, aa, nə asan, nə asan, nə asan. Yəqin ol seçmişsiniz. Cavab ol deyil. Cavab A variantıdır. Belə deyəcəm, sonra izah verəcəm. Aa, niyə müəllim? Suallarını təbii ki, axıra saxlayırıq. Thank you for your waiting. Sorry. Hədə səhv istəyir. Okey, düzdür. Bir səhvdir, niyə səhvdir? Açın Michael Swan'u. Deyir, ehtiyac yoxdur. Thank you for your waiting deməyə. Thank you for waiting deyə. Niyə? Çünki sən bilirsən bu adam gözləyib sən. Ehtiyac yoxdur. Yəni, təşəkkür edirəm sənə sənin gözlədiyinə görə. Yəni, İngiliz elə demir. Artıq burada bəllidir. Bax, belə açıqlama verir. Biz bilirik kimə təşəkkür edirik, nəyə görə. Ehtiyac yoxdur sənin. Normalda bilirik, yiyəlikdən sonra C-unut gəlir. Tamam, bunu hamı bilir. Amma burada verməyə ehtiyac yoxdur. Bir, səhvdir. Yəni, belə olma, yor olmamalı. İki, mən keçən dəfə bunu demək istəyirdim. Sizin o see, hear, nə bilim, notes, feel, watch falan filan fiilləriniz var. Hissi, ugly. Okey, bu tip fiillər yadınızda bir şey saxlayın. Bunlar kompleks objekt şəklində. Siz ona kompleks objekt deyirsiniz, mən demirəm ona. Her neyse mesela see somebody doing falan şey. Hear somebody doing falan şey. Kompleks object şeklinde verebilirsiniz. Burada da his yok diye ki himelin yani obyekt şeklinde verin. Yelik şeklinde vermeyin. Hansı fiillerle? Bak bu hissi, ugly fiillerle. Tak işte burada da his yok him olmalıydı. Bir iki sef gelir. Daha bir şey de değil. Biz aslında səhv öyrənmişik. Yani bizim öz öyrəndiklərimiz deyirəm. Michael Swan deyir ki, siz gerundun qabağında determiner verə bilərsiniz. Məsələn, my determiner. Məsələn, mənim nəyim, mənim nəyim, mənim my studying. Mənim oxumağım, mənim təhsil almağım. My determiner isə the article da determinerdir. Yeri gələndə these, that, bunlar da determinerdir. Və verir these useless arguing. Okeydir. Problem deyil. O kişi deyir, mən demirəm. Mən kiməm ki? Demək ki, biz bunu səhv öyrənmişik. Düzdür, hər istədiyimiz ayıncılı sözün qabağına the article'ı vermirik. Zaten bu gerundun da mahiyyəti nədir? İsimdir, nə? İsmin funksiyasını yerinə yetirir. Hər nəsə, bu faydasız mübahisə eləmək. Belə deyək. Yəni, biz eləməklər deyirik. Mən nifrət edirəm bu faydasız mübahisə eləməklərə, yəni mübahisələrə. Belə deyək. Yəni, hərfi tərcüməni dedim. Hər halda bu olur, bu cümlə düzdür. Dörddə problem nədir? Səhv eləmişsə bunu da demişdim. Deyir, əgər bir feilin, baxın, arrive feilinin özünün isim forması varsa, arrival, onda yiyəlikdən sonra həmin feili gerund şəklində vermə deyir. Elə həmin ismini ver. Yoldaşlar, hamı vaxtında qoşulsa xahiş edirəm. Yəni məndən incimin, niyə deyirəm? Tez-tez o yana gedirəm, bu yana gəlirəm. Yəni mən bunu açıram, baba bunu açıram. Bu pəncərəni mən pəncərəni, bunu mən açıqda qoymasam, o proqram avtomatik qoşulanı qəbul eləyə bilmir bəzən. Onda problem yaranır. Ona görə mən tez-tez o yana gedirəm, bu yana gedirəm. Videonu bağlayıram, videonu açıram. Ona görə üzrlü sayın. Hər nəsə, dörd də səhvdir. Səhvliyi nədir? Təzdən deyirəm. Arrive feili, bəzi feillərin isim forması var. O zaman ceruddan sonra həmin feillərin isim formasını verin. Həmin feilləri cerud derim, yəni yəlikdən, sorry. Yəlikdən sonra cerun şəklində yox. Həmin feilin isim formasını ve söhbət bağlansın. Michael Swan deyir. Yəni 1, 2, 4 burada səhvdir, 3 düzdür. Cavab A variantı. 2 çox asandır, təzəyicən də keçdiniz. Ümumiyyətlə, yadınızda saxlayın. Suggest fiilindən sonra to gəlməz. Bunu sizin o kompleks object dediyiniz temada da işlədə bilməyəcəksiniz. To ilə. Suggest'dən sonra birbaşa fiil gəlsə, fiil aynı, yəni gerund. I suggested that she should go home. Bu supposition mutdur. Yəni, should'u götürsəm, avtomatik nə əmələ gəlir? Present subjunctive. Yəni, bu da düzdür. Present subjunctive nədir? Fiil şəxsə, cəmiyyətə, zamana görə dəyişmir. Present. Amma es falan filan heç nə qəbul eləmir. Qabağına should versəm avtomatik, yəni orucu müsahibin dediyi şəkil edirəm. Suppositional mood. Hər halda bir düzdür, dörd düzdür,
500, yani D variant. Hərif falan filan texniki səhvlərə görə qabaqcadan üzr istəyirəm. She is difficult to learn math. Belə bir cümlə, yenə də Michael Swan deyir, səhvdir. Yəni burada düzgün variantı qoy belə deyim. Hə. Deyir ki, belə deyə bilərsən. It is difficult for her to learn math. Yəni onun üçün riyaziyyat öyrənmək çətindir. Hə, problem deyil. Bu difficult fiilinə aiddir, impossible fiilinə aiddir. Bir də orada easy fiilini vermişdir. Məsələn, this material is impossible to catch fire. Deyir, demə. Belə deyə bilmərsən. Deyə bilərsən ki, məsələn, this material possibly catches fire. Belə bir şey. Orada example olaraq vermişdi. Tamam. Bəs içindəki problem nədir? Yəni, difficult, impossible, easy-ni bu şəkildə verə bilməyəcək. İndi onu ətraflı bir də izah edəcəm. Narahat olun. İçində səhv nədir? She is nice to talk to. Ehtiyac yoxdur təzdən hör verməyə. Zaten deyir ki, bəllidir. Kiminlə söhbət eləmək bəllidir. Ona görə, yəni bu əslində burada mübtada olsa da, həm də obyekt funksiyasındadır. Yəni ora baxa bilərsiniz o kişinin kitabına. Ehtiyac yoxdur talk to her deməyə. Talk to. Всё. Yəni onunla danışmaq xoşdur o anlamda. Tamam, 2 də səhvdir, 1 də səhvdir, 4. İndi 1 ilə 4-ü bir də izah edirəm, elə birin üzərindən izah edirəm. Mübtada bir də şid. Şinin xəbəri izdir. Amma sonra dalıca gələn bir dənə də fiil var. To learn. Deyir, elə eyni mübtədaya aiddirsə, eyni mübtədaya aiddir. Hə, yəni she is də buna aiddir, learn də buna aiddir. Onda difficult ilə, impossible bu sözlə, bir də easy bu söz. Yəni bu üç sifətlə bu tip birləşmə verə bilmək. Əslində, məsələn, deyə bilmək, I am glad to see you. Ya da, it's important to learn English. Tamam, atıram. Başqa məsələ. Amma difficult ilə impossible-ı və easy-ni eyni mübtədası. Bax. Mübtəda eynidir. Bu fail is də, catch də buna aiddir. Is she-yə aiddir, to learn də she-yə aiddir. O zaman difficult, impossible, easy ilə bax belə dalıca tolu məsələ deyə verə bilməzsən. İşlədilmir. Yəni düzdür, mənasız bir şeydir, amma nə isə. Vermişəm. Niyə verirəm? Çünki bizim imtahanlar belə saçma sapan şeylər üzərindən gəlir suallar. Mənim də bunları burada verməyim məqsədi odur ki, bilin, gedin, yazın. İndi mən sizi inandıram ki, bunu, bu sınaqları, hər nəsə bu video olsun. Onları görəndə, amma səsi açıb heç nə deyim, xahiş edirəm. Görəndə deyəcəklər, aa, uca bunu bilirlər, gəl başqa bir şey tapaq. Heç kimi fikir verməyəm, məsələn, particle-lar, gördün, heç kimi yaza bilmədi. Ura, davay, elə bir şey ataq, yaza bilməsinlər. Məsələ budur. 4. Yəni 3-də cavab 3-4 oldu. 2 dənə. Sadəcə 2 dənə. B variantı. Yəni 2 variant düzüydü. B variantı. 4. Cross-border shopping. Sərhədləri aşaraq shopping eləmək. Hə, nədirsə. Is a fundamental right. Fundamental nə idi? Hüququdur. Ya da hüquqdur. Haqdır, ixtiyardır. Under EU, yəni European, nə? Yox, European Bell Union, Avropa Birliyi. Yəni, Avropa Birliyi ölkələr tərkibində deyir. And, 3 nöqtə, as a form of tax evasion, hər nə isə. Bir-bir bunları əlbəcə qramatik cəhətdən baxaq görə ki, hansı bir qramatik problem varmı? Mustn't have been regarded, heç bir qramatik problem yoxdur. Modaldır və keçmişə işarə edir. Have not been regarded. Past perfect'dir, keçmişə gelir. Shouldn't be regarded. Modaldır, qramatik düzdür, indidir, yəni present. Wouldn't have been regarded. Keçmişə işarə edir, future perfect in the past. Həm unreal, həm də keçmişdə üzü gələcəyə doğru olsaydı belə. Yenə də keçmişə işarə edir. Was not being regarded. Zamandır, past continuous'dur və keçmişə işarə edir. Sənin burada İki cümlənin arasında bir sizə compound sentence, compound sentence-dir, tabiəs mürəkkəb cümlə. Aralarında and var. Yox, compound deyil. Niyə? Çünki and iki dənə xəbəri burada ayırıb, həmcə cümlədir. Onda lap asan olacaq. Niyə? And-in solu present. Yəni indiki zamandır. And-in sağı nə olacaq? Deməli yenə eyni olacaq.
Cümlənin mübtadası cross border shoppingdir. Və həmin mübtadan ikicə dənə burada xəbəri var. Is bir də bu variantda verdikləri. Bu demək mübtada bir dənənin xəbəri iki dənədir. Siz də bilirsiniz ki and parallel structure formaları, yəni paralel struktura nəyə ayırır? Ayrısı sağı solu nədir? Eynidir. Zaman olanda da eyni verir o anlamda adətən. Demək ki bura present isə mənim ağlıma nə gələcək? Present. Mən durduq yerdə niyə keçmişə getməliyəm? Nə dərli var ki? Shopping border nə bilim nə? Border shopping olsun. Fundamental hüquqdur və tax evasion-ın deforması kimi qələmə verilməməlidir. Və salam. Əli ən bomba oğlandır və sinfimizin fəhridir. Bizdə də var da bu. Sağı sola inir. Yox, demirəm ki, Əli ən bomba oğlandır, dırdırdır, yəni iz. Və sinfimizin fəhri idi. Birində dırdır, indiki zaman bilsin, bir də qaçdın keçmişə. Nə dəxli var ki? Aa, demək ki, ingilisdə də eyni şey baş verir. Olmaz. Yəni, cavab C. C hərfi. Qoşula bildiniz. Ümid edirəm, qoşula bildiniz. Bu sualdan çox xoşum gəldi. Bunu yeni keçmişik digər qruplarla. Sizlə də keçəcəyik. Declarative, echo, rhetorical, reported. Ən asanı burada reported. Yəni, direktdən indirektə çevirəndə bir sual cümləsini. Onda reported question əməl gəlir. Prosto iki dənə bir şey fikir verin. Bir, sual, yəni bunu verməyə ehtiyac olmur. Sual işarəsi. Məsələn, she asked whether we had finished the project yet. Bu qədər sadə. Sual işarəsi yoxdur. İki, sizin normalda baba bu cümləniz əvvəlcə sual idi. Yəni, adam sual vermişdi ki, had you finished the project yet? Ya da yet sualda olur, problem deyil. Hələ bitirmiş, yəni hələ yox, artıq bitirmişsiniz, artıq mənasında. Okey. Bəs bunu biz direktdən indirektə çevirəndə düzdür, şəxslər dəyişdi, amma bir dənə əsas məsələ söz sırası. Yəni, burada göz sual cümləsi köməkçi və qaba keçir. Amma onu direktdən indirektə fırlayanda artıq bu budaq cümləyə çevir. Və istənilən budaq cümlədə söz sırası mübtada plus xəbərdir. Bunu yadda saxlayın. Hər nə isə bir də D variantı okeydir. İkinci asan gələn declarative question-dir. Bu nədir? Nəqli sual. Yəni, hər şey nəqlidir. Nəqli cümlələrdə olduğu kimi nəqli nədir? Mən məktəbə gedirəm. Sən yaxşı olansan. Bugün yağış yağır. Nəqli sual nədir? Yəni, declarative question nədir? Bax, həmin cümlələrin sonunda sadəcə bir sual işarəsi verirsiniz. Yazıda bu asandır. Danışıqda da intonasiya nə formalaşır. Bugün yağış yağır. Sən yaxçı oğlansan. Yəni, biz neyini intonasiya verir? Bunlar da bir dənə, onlar da intonasiya verir. Sadəcə yazıda necə tutaq? Heç də nəqli cümlənin sonunda bir dənə sual işarəsi olur. Bu qədər sadə. Okey. Gəl onu tapaq. Do you think it's a joke to have to walk on a home, dacı, on a clear night with an umbrella. Yəni, adi nəqli cümlədir. Adi deyəndə burada iç-içə neçədən cümlə var, problem deyil. Amma sual cümləsinin əlamətləri varmı? Yox. Köməkçi ver, modal ver, qabağa keçirmi? Yox. Ya da ki, hansı bir sual sözündən double H istifadə eləmişik? Yox. Adi nəqli cümlənin sonunda bir dənə sual işarəsi var. Aha, deməli bu nədir? Declarative. Yəni, iki, yox, üç. Üçün cavabı adı. Sonra echo. Echo deyəndə orada bir təkrarçılıq var. Diqqətlə baxsaq. Ay müəllim, mən burada bir səhv tapmışam. Nədir o? Mənim sual cümləsində sual sözünü aparıb cümlənin ortasında verib. Aa, yox, bu düzdür. Bu echo question-dır. Məsələn, they used to play, nə? Tutalım, chess. Bu biri deyir ki, I used to play chess with her all the time. Əli deyir ki, mən onunla həmişə nə oynayardım? Şahmat oynayardım. Bu da deyir ki, you used to play what with her all the time? Bizdə də var da. Sən onunla nə oynayırdın? Oynayardın? Bizdə də var. Yəni, təkrar eləyirsən, sadəcə hansısa, hansı istədiyin, hara sual vermək istəyirsə, həmin cümlə üzvün yerinə bir dənə sual sözü, double H versin, məsələni bağlayacaq. Olur, echo question. Yəni, içinin də cavabı B-dir. Onda dördə qalır, avtomatik C. Rhetorical question. Rhetorical question nədir? Sual versən, amma sualın cavabı yoxdur. Məsələn, o günləri mən o biri qrupla, əvvəlki qruplarla da keçmişik, indi onlara təkrar daşıyam, hal-hazırda təkrardır. Məsələn,
Azərbaycanca deyəcəm. İndi mən hansı cəhənnəmə gedim? Sual verdim də. Mən hansı cəhənnəmə gedim? Bu da bizdə rhetorical. O demək deyil ki, qarşındakı adam orada təzə cəhənnəm açıblar, ora getmək lazım. Yəni, bunun cavabını istəmir ki, prosto vəziyyətinin necə kritik olduğunu göstərir. Yəni, rhetorical question o deməkdir ki, daha çox ədəbiyyatda falan filan olur, düzdür. Yəni, sən o cümləni işlədirsən, ya sualın cavabı yoxdur, no, qısa və net. Ya da ümumiyyətlə sualın cavabı yoxdur. Yəni, no, no. Yəni, no-dur, ya da ki, sualın cavabı ümumiyyətlə yoxdur. Mən niyə kömək edirəm, Məsələn, bizdə də, mən niyə kömək edirəm? Niyə mən, niyə? Burada deyir, why should she? Niyə o? She doesn't work for you. Sənin üçün işləmir, hambalın deyil. O demək deyir ki, hə, bu saat cavab ver, niyə? Çünki o yaxşı işdir, qəşək yer süpürür, biləm, görmüşdür, polları da bombas edir. Hə, dur, mən herə cavab verəsi deyir ki, ehtiyac yox. Hər nəysə, yani, o birisini tapanda zaten bu öz-özünə çıxır. Yoxsa mən bura double H yazsam, desəm ki, bunu tap, hə, yenə də bu double H-lə olanlar, o da specialdır sizin dedikləriniz. Onda deyəcəm, mən buradan rhetorical-ı siləydim. Hər nə isə, dördün də cavabı oldu C. DB, AC. DB, AC. Cavab burada D variantı. Yenə deyəm, burada demotivə olmağa ehtiyac yoxdur. Bu sualları hazırlamaqda məqsəd sizə nəsə bir şey öyrətməkdir. Bu qədər net. So, ay müəllim, az yazdım, mən kəsiləcəm. Mən ya da zor yazmışam, mən yığacam. Yox, səhvlərimizin üzərindən öyrənək. Hər nəyəsə, at present, hal-hazırda, interest rates, bu da interest maraq deyil, bu faiz, faiz dərəcələr are comparatively müqayisəli şəkildə nə biliminə. Let's hope, gəl ümid edək ki, elə bu şəkildə də neyiniyəcək? Cavab edir. Cavabı sonra o tərəfə girəcəm. Müqayisəli şəkildə, yəni standartdır da, sistemdir, dəyişmir. Olduğu kimi qalır. Aha, əla, super. Məsələn, buna aid eləyək nəyə? Dollar bir vaxt bizdə qalxırdı 2014-dən başlayaraq. 70 qəpikdən vurdu, hara, 2 manat azadı filan getdi, çıxdı. Təsəvvür üçün, binlik həmişə ucaq neçə ildir 1.70-də qalıb. Gəl ümid eləyək, elə-elə də qalsın. Yəni, remain that way. Okay. Ay, müəllim, niyə remains demir ki? Çünki faiz nədən? Dərəcələrindən, yəni cəmdən gedir. Yəni, they, ayso, burada da they var temboli. They remain. Hər nəsə, cavab budur. Bəs frequent nədir? Frequent müntəzəm, tez. Tez-tez olan bir şey. Siz dayandırmaq deməkdir, dayanmaq deməkdir. Yəni, dayansın, su. Yəni, bu şəkildə dayansın. Frequent dəyişkən deyək. Dəyişkən o deməkdir ki, gah artır, gah azalır. Tutuşmur. Uneasy, asan, discontinue, davam etməmək deməkdir. Consecutive, yəni ardıcıl deyək, depart, ayrılmaq, yola düşmək. İndi burada nə anlam gələcək, siz özü tərcümə edirsiniz. Comprehensive, hər tərəfli, move, hərəkət eləmək. Yəni, indi o tərəflər hamısını bir-bir cümləyini qoyub tərcümə eləmək, daha öz-öz eləyəsin. Nəsə, burada cavab edir. 7. Nə bilim nə? So many contemporary American writers. I, man, began. Buna fikir verin, man, began. Söhbət keçmişdən gedirsə. Began to feel impatient with a kind of fiction that, nə bilim nə, in England. Keçmişdə durub gələcəkdən dən vuranda will niyə versən? Keçmişdə durub niyə həz versən? Çünki bu, I began to feel impatient with a kind of fiction that, bu tanılı budaq cümləsi gəlir. Keçmişdə, sənin baş cümlənin keçmişdədirsə, bir-iki istisna ki, o da burada yoxdur, o zaman sən budağı da nədir, aparıb present ya da future verə bilməyəcəksən. Qalıram C, E. Məli, mən bəlkə would have been written deməksim keçmişdə gələcəkdən. Ha, tamam, mən bir şey demirəm. Okey, gəl bu tərəfə baxaq. To, məstərd, infinitive. Cümlənin əvvəlində o ya məqsəddir, məqsəd zərfliyi olur, ya da ki, mübdada olur, subject. İkisini də yoxluya. Bir çox Amerikalılar, Amerikalı, müasir Amerikalılar oxumaq üçün. Yəni, Amerikalı yazarları oxumaq üçün mən başa düşdüm ki, İngiltərədə fictionın deyir, növü ilə bağlı səbirsizəm. Dacı, hansı ki, yazılacaqdır.
Sen ne bilirsen, geçmişte durup hardan bilirsen ki, özü gelecekten bağırsın. Hardan bilirsen ki, fiction janrı İncil'de yazılacak ve sen buna göre de feel impatient, səbirsiz davranırsın. Belki daha yazılmayacak, hardan bilirsen. İkinci future perfect in the past versen, el onun adını koyan future perfect, perfect de. Ha pasta olmuş, ha indi. Okey. Biri will have, biri de would have. Bir şey demirəm. Niye onu tekrarladım? Çünkü video dayanmış. Okey. İndi. Bəs bunun bir göstəricisi olmalı deyil. Yani would have been written. Yazılacaq. Çünkü future perfect'in, past perfect'in özünde de var bu. Bundan işlədilməsin. Mənə bir zaman zərfi, mənə ya da nə bilim bir cümlə, nəsə bir şey verməlidir ki, mən bilirəm filan ana qədər. Bəs bu zamandan açılış nədir? Filan ana qədər baş verəcək olan ya da verib bitmiş olacaq bir hərəkəti göstər. Hani o filan an? O da yoxdur. İndi gəl bu to read'i mübtəda kimi yoxlayaq. Əgər to read mübtədadırsa, bəs onun xəbəri hanı? Cümlə mübtədası aid. Yenə səhv çıxdı. Qaldı nə? E variantı. İndi adam nə deyir? Səsi açmayaq. Təşəkkür edirəm. İndi adam nə deyir? Deyir ki, Having read so many contemporary American writers, yani after I had read bir çox müasir Amerikan yazarlarını okuyandan sonra mən anladım ki, yani bu da deyib başladı, mən elə deyirəm. Mən anladım ki, to feel impatient with the kind of fiction that was being written. Yani həmin anda. Çünkü paralel an var burada. İndi yes, mən göstereceğim. Göstereceğim bu biri cümlədir elə. Narahat olmuyor. Yani mən bunu başa düşdüyüm anda da J Amerikan dacı İngiltere'de yazılan fiction janrından bağlı səbirsizləşməyə başladım. Yəqin burada mən belə başa düşürəm ki, bu adam nədir? Xoşuna gəlmir. Bu qədər oxuyub da Amerikan yazarlarını xoşuna gəlmir, bəyənməyib. Demək ki, üzünü çevirir hara? İngiltere'de həmin anda, o dövrdə, o başa düşdüyü anda, bak burada, bu deyil, began to feel impatient. Bu anda adam nədir? Dəyək edir ki, aa, üzümü çevirməliyəm hara? İngiltere yazarlarına. Yəni, cavab oldu E variantı. Yazıram bura E. For decades, presidents have been coming. Burada cavab A'dır. Qoy oradan başlayayım. Deməli, come up with yeni bir ideyini burada deyir de, ideya ilə gəlmək, bir təklif vermək, suggest eləmək, producer, nəsə bir ortaya çıxartmaq, o anlamda. Run out of da, yəni bir şey istifadə edirsən, qutarır. Tüçlər demiş, tüçətirsən də, tüçətirsən. Su qutardı, yoxdur onda. Cavab budur, bir şey demirəm. B'ye gəlirəm. Keep out of. Yani bir şeyden uzak tutmak. Mesela keep falan şey out of the children. Mesela uşaqlardan uzak tut. Ha tamam. Aydındır. O tarafta neydi? Run up against. Bu bir çətinlik yaşamaq. Ya da çətinliyi yaşamaq. Ne bileyim bir problem başına gelmek. Neyse hele bir şey demeydi. Bu down to yani come down to çok geçer sözdü. Kimdənsə asılı hala düşmək anlamına gəlir. Run away, bu da qaçmaq, aradan tür eləmək ya da uzaqlaşmaq, canı qutarmaq, kimdən, dandən, from'u var. Sonra, run up deyil, come up to, elə for eyni şey, come up to, yaxınlaşmaq, come up for, bu da yaxınlaşmaq, nə üçünsə yaxınlaşmaq, mən elə başa düşdüm. Run into, bunu deyil, ha, sorry, bu qaldı. Run through elə go through deməkdir. Yəni bir şeyi içindən keçmək, necə içindən keçmək? Yəni onu yaşamaq, onu işləmək, o anlamda istifadə etmək falan. Yəni çox şey yozmaq olar. Run into toqquşmaq. Bu, collide eləmək. Bu birisi nədir? Come over to. Bu da məncə move eləmək, hətta visit falan filan da eləyə bilərsiniz. O anlamda.
Her neyse, burada da oldu ne? A variantı. Şimdi 9'a bakalım. Bunu da Michael Swan'daki cümlelerde oradan yazmışam. Emily needs a friend to play with. Bu olar. Niye olar? Bayağı içinde bir bakın bir cümle var. Dedi she's nice. She is nice to talk to. Bu to magmekti. Bu to söz önü. Burada her şey zaten bu adama ait. Ona göre problem o hem de abiye rolunda çıkışıydı. Ama burada fikir verin. Emily'ye ait değil. To play oynamak kiminle? Bu dosta ait. Emily needs a friend to play with. Yani onunla oynayabileceği dosta ihtiyacı var. Yani oynayabileceği kiminle? Bak o dostuyla on demeyiz. Yani bu okeydir. Bir problem yoktur. They are looking for a room. Room. Dağda içinde. Yani orada Allah Allah. Her neyse yaşamak otağı aktarırlar. Michael Swan cümleler. Emily needs a friend with whom aynı şeydi. A friend to play with Ella with whom to play demeydi. Yani oynayabileceği dost lazımdı ona. They are looking for a room. Necə ki ini burada veririz. In which bu biraz da oxşuyor neye? Təyin budaq cümləsi. Bu təyin budaq cümləsi deyil. Orada da biz V yəni in which-nə falan filan veririk də. Anis, in which hansındakı qarşılaşmaq, görüşmək hər neysə. Okeydir. I need a book to read. Oxumaq üçün mənə kitab lazımdır. Bunu zaten biz bu tipdə elə demək olar. Dünənki dəstədə, infinitive gen falan filan onların içində de belə görmüşüz. Özüm de example. Mesela dedim I have a book to read. Okumağa kitabım ya da okumağa kitabım var. Böyle bir məna çıxardım. Tamam. I need a book which to read deyə bilməyəsiz. Demə bunu. Ehtiyac yoxdur. Which'i verməyə ehtiyac yoxdur. I need a book to read. Bu qədər net. Yəni nə oldu? C variantı. Bu nədir? Bağlayıcı. Fikir verin. Ya, axıra qədər oxuyaq sonra fikir verək. Yaxşı. His latest novel, onun sonuncu roman, is about people, insanlar haqqında. Hansı insanlar? Who take their work seriously. Öz işlərini ciddiye alan insanlar. Yəni, məsuliyyətli insanlar haqqındadır. Ciddi insanlar haqqındadır. Sonra nəsə deyir? That's being a mother, a nurse, or a soldier. Or a soldier. Oradan burada bitişen even so değil, as if değil, besides değil, unless değil, tabii ki whether or. Bu whether or'u biraz da araştırdım. Çünkü bana hemşire karanlık kalırdı ki, bunu hem correlative bağlayıcılar içinde verir, hem apara non-close'lar içinde bağlayıcı verir. Correlative diye ki compound'dur. Non-close'lar kompleksdir. Ha bunu adam hansını seçsin. Sen de mi her ikisinde de var imiş. Necə ki biz deyirik ya adın filan kəsdə, acaba ne kadar filan kəs var, hamısı eynidir, yok. İngilizce'de de 2-3 tane whether or var. Hamza eyni değil. Bu da onlardır. Yani bak bu hal-hazırda açık. Bu nedir? Bu correlative. Non-close değil. Ama yine de məqsəd 2 plus. Yani 2 ve daha çok seçim arasında olan da whether or'u verebilirsiniz. Ama bir tane mesele var. That's being a mother. Bakın. A mother 1. A nurse 2. Soldier 3. Burada artık neçə seçim var? 3. O zaman deyici if verme. Weather ver. Bak sahip. A mother, a nurse. Şey, ikisi buraya düştü. Gerti şekilde bu da if or diyebilmezsiniz. Onu da Michael Swan deyir. Ben demirəm. Bu da or. Bu kadar sadı. Yeceğim şey even so. Yine de. Bununla belə de. Mənası elə çıxır. As if sanki cüya elə bir ki. Unless if not'ın sinon. If not da. Sinonim ne? Besides bundan başka. Bundan əlavə. Bundan savayı belə bir şey. Bu da or. Mı. Yani istəyir ana olsun. Dayı olsun ya da bir əsgər olsun fərq eləmir. Yəni bu roman işini ciddiyə alanlar haqqındadır. 11. Michael Swan'ın kitabıdır. Digerutları seçin. A waiting room. Bax mən keçən yoldaşları yoldaşlara kimsə soruşmuşam. Mən dedi ki a bag of shopping düzdür. Mən dedim yox for shopping olmalıydı. Buna görə dedim. Ama sen deme o hazıra nazır sözüymüş. A bag of shopping. Demiştim tezden demiştim yine de diyorum.
Bu bir sözdü. Yani içinde alışveriş elemsen dolu bir shopping çantası ama içi doludur. Bu ayrıca bir sözdü. O demek. Her neyse. A waiting room bu cerrahtı. Çünkü a room ne için? For waiting diyebilirsen ha, demeli cerrahtı. Yani bunu böyle farklandıracaksın. Kişi de helansı ne diye zaten. A waiting train je buyo. Bu participle. Gözleyen qatar. Gözlemeyi de olan qatar. A sleeping hill yani a hill. Hill, hill tepe demek. Hep sözü. Pil, pil. Hill hardan çıktı? Estağfurullah. Neyse olabilse belki de orada hilymiş. Belki tepeniz adı değilmiş. Ben bilim yani yatmak için derman. Hill değil de yani. Pil. Pil olar bence yani derman pil. Her neyse. Pil olmalıdır. Hep pil olmalı. Her neyse. Pil for ne? Sleeping. Yatmak için tepe. Ne bileyim tepe. Tepede yatırlar. Bilmem ya. Yalan diyorum. Her neyse. Olabilir. Belki onlarda hele bir tepe var. Cedi yatırsan ne bileyim ne bileyim. Neyse. Ne için? Yani yatmak için. Herhalde. Yani cerut. O yüzden ben harf sehif edemişim. Yani hil yok. Pil olmalıydı yakin. Hele başa düşüyorum. Çünkü adam yatıştırıcı dermanlar var da. Bu da pil. A sleeping child yatan uşak. Yatan uşak bu participle one'dı. Yani who is sleeping? Working conditions. Aa, bu da cevap. Yani conditions ne for work işleme için şerait belə deyək. Alındı. Yani bir belə çevirin for deyib çevirə bilirsinizsə problem deyil. O cevap. 1 3 5. Yani B variantı. Bu da asan sualdı. Direktdən indirektə çox asandır. Egonu before eləyirsiniz. Yadınızda saxlayın. Tamam elədim. E variantında ümumiyyətlə verməyib belə bir şey. Özdə for 3 years verib. 3 il müddət verib de ama bunu verməyib. Həm də burada müddət göstərmir. Sadəcə əvvəl deyir. Did you work at a factory 3 years ago? She asked. Baş cümlə past, yəni keçmişdədirsə, mən avtomatik nə etməliyəm? Həmin bax bu, did you work? Bunu bir zaman dala çevirməliyəm. Biz də deyirik ki, sual cümlələrində köməkçi və qabağa keç. Amma biz onu budağa çevirəndə bayaqları gördük. Sadəcə mübtada plus axtarmaq. Yəni əslində you worked imiş. Biz onu bir zaman geriyə gedirik, keçirik. Niyə? Çünki sənin birinci cümlən, baş cümlən keçmişdədirsə, sən bu yuxarıdakı cümləni, yəni budağı da direktə çevirəndə təbii ki. Bir zaman geriyə atacaqsan. Yəni past simple-dırsa, past perfect eləyəsən. Past perfect A-da yoxdur, C-də yoxdur, D-də yoxdur, onsuz da Y-də də yoxdur. Elə qalır nə? B variantı. Çox asan oldu. Restatement. Restatement də deyirlər. Çox adam bilmir restatement nədir. Mən ona görə mən deyim ki, bunu oxu. Bunu oxu. Ayda bak yine bak şartı səhv gedir. Bu restatement değil. Bu situasiya testidir. Sorry. Şartını değişmemişim. Sorry. Tezden deyirəm. 13 restatement değil. Sadece situasiya testidir. Ben de elə biləm situasiya yoxdur. Tezden bir tane situasiya vermişim o tarafta. Heç olmaz. A colleague has just had an article accepted for publication. Yani adam məqalə yazıb, onu verib bir nəşriyyata, nəhayət qəbul ediblər. You are as pleased as he is. Onun qədər çox sevinirsən, çox məmnunsan, əla, süper, bomba. İbad deyiz buna görə. Çünki as it has been unfairly turned down, yani it deyəndə artikli deyir. It has been unfairly turned down da imtina eləmək. Yani ədalətsiz şəkildə, nə deyir, geri çevirmişdilər. By several editors. Bir neçə editor tərəfindən. Editor da redaktordur. Bizdə elə de biraz pul versən düzəldirlər. Narahat olma. Yani çap eləməkdən imtina eləyirlər. Ona görə də sən də o da çox sevdi. Axırda urra nəhayət çap elədilər. You congratulate him very warmly and say. Və onu şey, süper, əla, bomba təbriklər. Hər nəysə
və deyirsən. Təbii ki, təbir çəlində nə deyəsən? Baha, good for you, əla, super, qəşək. It's not too good a magazine. Yəni, çap edilən jurnal deyir. Yaxşı jurnal deyil, deyir. But at least it's getting published. It's almost a çap edilir də. Yəni, çap edilir, ediləcək, hər nəyisə. İndi burada məsələ nədir? Başqa şey girəcəm. Yəni, tam uyğun gəlmədi. Çünki siz sevinirsiniz, jurnal niyə pis deyirsən? Deyirsiniz ki, məlum, too good. Sakın orada cavabları düzətməyin, ha. Keçən əvvə demişdik. So-do, to-do, nə bilim, o yenə var idi orada. As idi, this, that-də də var idi. Bunlardan sonra sifət gəlir. Özəm, mən zizi əvvəl səhv vermişdim. Sonradan düzəltdim onu, üzüllü sayın. Məsələn, to. Üstəcələ sifət, üstəcələ, artıq üstəcələ salən təkisi. Bax, cəm yox, salmayan yox. Bilə bir struktur var, okeydir. Biraz onu da çatacaq, so-da onu da deyəcəm. I told you, mən sənə dedim, to keep on trying. Mən sənə demişdim, de, yəni yazmağa davam elə. In the end, nəhayət deyir, in the end, one usually finds a publisher. Axırda biri adətən bir publisher tapır. Hələ bir təbrik falan filan görmədim, yenə də saxlayam yadda. Now deyir, get on with the next article, yəni növbəti məqaləyə hazırlaş. Mind you, don't make the same mistake. Eyni səhvləri eləmə. Yox, burada təbriklə heç bir əlaqəsi yox. That's great news, Allah xəbərdir, congratulations, təbriklə. I'm so pleased someone has finally recognized its verse. Mən deyir, çox sevinirəm ki, axır ki, kimsə bunun, nədir, nəhayət kimsə bunun dəyərini anladı. Aaa. İçində həm təbrik var, həm nə bilim nə var, uçursan, qaçırsan. Yerdə nədir? I suppose the subject of the article isn't a very popular one. Ənəsə deyir, məqalənin deyir, teması elə də məşhur deyil. Bizimkilər nəyiniyir? Bizimkilər də arada harada məşhur, yəni işlənmiş temalar var, başlılar ondan nəsə yazmağa. Ədə bunu çeyniyiblər də. Nə lazımdır? Romeo və Juliet, hə, nə olsun? Yeni nə tapasın? Salam Robert, necəsən? What happened to your face? Üzvə nə olub, qaqaş? It looks swollen. Şişib elə bil. Bu dedi ki, I had to go get a cavity to go get. Bu da nəsə şey dedim. Get a cavity filled today, yəni olduğu kimi idi, YDS sualdı. To get məncə burada olmalı idi, yəni nəsə, atmışam bura. Sadəcə deyir ki, dişimə blom doldururdum bugün. Doldurmalı oldum daji. Bu nəsə deyir, bu da geçir. I don't even want to talk about it. Bu bari danışmağı belə istəmirəm. Məni öldü deyir, məhv elədi. Yəni ağrıdan dəli oldum. Demək ki, ona yaxın bir cümlə seçəcəksiniz. Did it hurt? İncitdi. İndi biz deyir, çox incitdi. Çünki biz bilir yaxın incitdi. Bunda yəni güya şeydir də, yumşaq millətdirlər. Hər nəysə. Cavab verdi, B. Well, I guess you have learned a good lesson. Mən elə gəlsəm, dərs çıxartmışsan. Nə dəxli var? Nə dəxli var? Yəni, sən dərs çıxartmışsan, bu deyəcək, hə, it killed me. Don't you have a dental insurance? Yəni, diş sığortan yoxdur. Yəni, bunlar dişlərin də sığorta eləyir. Yəni, dəxli yoxdur. Sığortan var, hə, nə olsun? Yəni, bu öldürdü məni, nə anlama gəlir? How long were you in the chair? Yəni, stolda nə qədər müddət qalma? Nə dəxli var, tövbə, estağfurullah. But I think the worst part was getting numbed. Ən pis hissəsi də odur ki, nədir? Çeyir. Bu mənə öldürəsi deyil ki. Yəni, bu da ən məndiqli cavab bid. Implied conditional-a gəlincə, bunu dərsdə də dedik. Implied conditional o deməkdir ki, orada bir cümlə, əslində iki və daha çox cümlə də olur. Amma elə bir cümlə olar ki, siz oradan tutasız, onu fırlada bilərsiniz. Nəyə fırladasız? Həmin cümlə və ya cümlələrdən if-li cümlə düzəldə bilirsiniz. Yəni, orada əslində if yoxdur, amma düzəltmək olur. Yəni, yoxlayaq. Bax, məsələn, bir də, mən özüm bilərəkdən, çünki mən sizə demişim ki, iki cümlə olmalıdır. Amma bir də, mən biraz araşdırdım, bir də bir cümlə var. Amma çıxara bilirəm. Under different circumstances, fərqli deyir hallarda, vəziyyətlərdə ya da şəraitlərdə, I would have gone to the game, eyni oyuna gedərdim. Yəni, əslində, burada circondition-la işarə eləyir. Tamam, birinci tərəfi də verə bilərdim. Əgər vəziyyət fərqli olsaydı, gedərdim. Yəni, if, əgər, circumstances had been different, alındı. Yəni, tutam, dünən oyuna getməmsən, nəsə bir situasiya yaranıb, getməmsən. Bu, deyəcək, başqa situasiya olsaydı, gedərdim. Yəni, if,
circumstances had been different. Alınır, alınır. Yani if'li cümle üzerinde bilmem ha. Okay. I would have gone to bed early. Erken yatardım. But I had to work last night. Dünen gece işlemeli oldum. Yani dünen gece işlemeseydim tez yatardım. Yani if I hadn't worked last night, I would have gone to bed early. Alındı. I took my book to the library 2 days late. Ben de kitabı apardım hara? Library'e. Otherwise, 2 gün gec apardım. Otherwise, yoksa I wouldn't have paid the late fees. Bence bu da öyle olsaydı daha mantıklı olardı. Her neyse. Yoksa ben gecikme fi ne değil. Ha, 2 gün gec aparıp yakin ondan ceza çıkmıyor ama ondan sonra için belki ödemezdim. Ha, sorry. Okeydir, aydındır. Yani deyici, 2 gün geciş dedim, gec apardım verdim kitabxanaya. Yoksa ben, ne deyim, gecikmeye göre əlavə hak, yani pul ödemezdim. Bu ne demektir? Bu demektir ki, adam pulu geciştiribdir. Geciştirdiği için pul ödeyib. İndi demek istedik ki, vaxtında aparsaydım ya da geciştirmesaydım, demek ki, ben pul ödemezdim. If I took olmasın, had taken olsun. Çünkü third conditional da olmuş bir şeydi. If I had taken my book to the library, deyək ki, in time, vaxtında, in time, I wouldn't have paid the late fees. Bunda da alındı. Dörtdə nədir? They don't live in the city. Onlar bu şəhərdə yaşamır. We wish they lived in the city. Kaş yaşayaydılar. Bunu mən ifli cümləyə çevirə bilmirəm. Yəni, Azərbaycan dilində də belə tuta bilmədinizsə, İngilisində də alınmayacaq. More than half the people questioned. Sorğu-sual edilmiş insanların yarısından çoxu mübtədadır. Would rather have a shorter summer break and more holidays. Yani istəyirlər ki, daha qısa yay tətilləri olsun, amma daha qısa summer, qısa tənəffüs, amma daha çox tətillər olsun. Bu nə deməkdir? Nə mənası var? Cambridge-in cümləsində hər nə isə. Shorter summer break, yay tətilləri qısa olsun, tətilləri çox olsun. Allah Allah. Hər nəysə. Yəni, nələri az olsun, nələri çox olsun fərq eləmir. Burada ifli cümlə çevirmək mümkün deyil. Yəni, Azərbaycanca eləyə bilmirsiniz, deməli, İngilisində də eləyə bilmirsiniz. Hər halda, 1, 2, 3. 1, 2, 3. C variantı düzdür. Belə bir şey də var İngilisində, buradan baxırsınız. After all, hər nəysə deyir, the common saying came to mind. Ağlıma belə bir atalar sözü gəlir. Atıram. Görürsünüz, atalar sözü teması da var. Burası atalar sözü adı ilə bunu salmamışam. The merrier, sorry, the more the merrier. Yəni, nə qədər çoxsa, o qədər xoşbəxtsən. Ya da, the more, the happier. Belə bir anlam. Yəni, bunu siz ancaq müqayisə ilə eləyə bilərsiniz. Bir də var cümlə. Məsələn, the more deyək ki, you study, ya da the harder you study, the more you gain. Güya da nə qədər çox işləyirsənsə, çalışırsansə, o qədər də qazanırsan. Tamam, bir şey demirəm. O cümlə şəklində olur. Bu isə hazıra nazır. Məsələn, the cheaper, the better. Nə qədər ucuzdur, o qədər qəşəkdir. Atıram da özüm üçün. Amma bunun üstünlük dərəcəsi ilə, maçla adi dərəcə ilə, ya da many təzdən adi dərəcə ilə, ya da üstünlük ya da adi dərəcə ilə verməzsiniz. Adjektivdə içinə baxın, bu var. B variant. B variant. Nə bilim, nə students? Students cəmdədir. Few, all, olur. None of yox, none of the olmalıdır. Çünki öz tərkibində original olaraq of-u olmayan, məsələn, a lot of, onun of-u tərkibindədir. Of-u olmayan bu əvəzliklər ya da quant twice nə deyirsiniz, deyin. Bunlar of-la işlədirsiniz. Daha cəbi isim vermək istəyirsinizsə, of-la ismin arası bir determiner girməlidir. Yoxdur burada. Too few students. Tamam, bir şey demir. Several students. Okay. Actively participated in the discussion. Yəni, baxa, az tələbə iştirak elədi. Aktiv şəkildə, müzakirədə. Bütün tələbələr iştirak elədi. Çox az tələbə iştirak elədi. Bir neçə tələbə iştirak elədi aktiv şəkildə. Hansı ki, müəllimi əsəbləşdirdi. Nə müəllimi əsəbləşdirdi? Müəllimi əsəbləşdirdi əslində budur. Yəni, çox tələbənin iştirakı və
Yoxsa az tələbənin, bir neçə tələbənin iştirak. Sevradəsində yaxşıdır, efiyu deməkdir. O nəçisi fiyudur. Bu getdi. Onda ol da gedir. Demək ki, az tələbə iştirak edir ki, müəllim də əsəbləşir. Və it showed that ki, göstərdi ki, əgər siz burada no verirsiniz, məsələn, no of, əli C-ni deyirəm. Çünki no of ilə işlənməz, içində iki də inkar olacaqdır. D variantı niyə olmur? None of them hadn't. Bir cümlədə iki inkar olmur. Onda nə qalır? A qalır. Yəni, az adam iştirak edib, o deməkdir ki, most, onların əksəriyyəti, most of them hadn't prepared sufficiently. Yəni, az bir qism iştirak edibsə, yerdə qalır əksəriyyət. Onlar da nədir? Qəşə hazırlaşmamışlar. Bax, bundan dolayı onlar da, yəni bu most qalan yerdə qalan əksəriyyətlə iştirak eləməyib anlamına gəlir. Hər nəysə A. Bu testi dəfələrlə görmüsünüz. Bəlkə də indiyəcəksiniz Cəlil müəllim oğurlayıb. Yox, oğurlamamış. Yerdəsi sualdır. Başqa müəllimlərin də suallarında, yəni sınaqlarında da testiniz düşüb. As the number of students attending the universities. Bunun xəbəri buradadır. The number of students. The number. E number yox. The number deyir. Ona görə cəm xəbər, cəm xəbər, cəm xəbər verə bilməlisiniz. Is increasing ya da increased. Yoldaşlar, bana hamıdan xahiş edirəm. Hər kəs vaxtında qoşulsun. Yəni, mən izah eləyə təzədən gedirəm ora, gəlirəm bura, gedirəm ora, gəlirəm bura. Çox xahiş edirəm. Pəncərəyə girməliyəm ki, proqrama deyirəm. Ki, avtomatik sizi qəbul eləyə bilsin. Çox xahiş edirəm. Yəni, dərsdə başa düşürəm. Amma burada sınaqlarda çalışın ki, vaxtında qoşulun. Çox xahiş edirəm. Hər nəsə, ikinci tərəfdən gəlir. Most employers. Bu da cəmdir. Are olar. Has olmaz. Mənə qaldı A variantı. Mübtədə xəbər uzlaşması çox rahat. Bax, bunu deyirdim. Yadınızda saxlayın. So, bunu bir dəfə demişdim. Və yenə də səhvimi boynuma alın. Səhvim nə idi? Zizi burada verməmişdim, amma indi verəcəm. So, very, too, hətta as var idi. These, that. Bunlar da, sən demə, so mənasında. Çünki ziz nəzəti so mənasında var. Elə belə. Hər nəsə, bunlardan sonra sifət, yəni adjektiv yazan bura adı j. Sonra e ya da an artıqlı, sonra countable singular, yəni sayıla bilən tək isim verə bilərsiniz. Ay müəllim, so-dan sonra veri yox. Sorry, verim hardan gəldi bura? Veri yox. How? Mən qarışdırdım. Hər nəysə, bu pozan müəllimi oradan çıxarda bilmək üçün. Bu how-dur. Ay müəllim, bu so-dan sonra nədir bu isim gəlmir. Nə bilim to-dan sonra isim gəlmir. How-dan sonra isim gəlmir. As-dan sonra səsi açmayaq. As-dan sonra isim gəlmir. Nətər olur? Belə eləyəndə olur. Bu akademik və advanced səviyyədə olan bir şeydir. İndi burada cavab deri. So, sifət, an, silent tək isim. Müəllim, bəs cəm və silent isimi aid eləmək olar? Yox, olmaz. Elə bir struktura yoxdur. Sifət an silent tək isim. Müəllim, bəs niyə to-nu vermirik? To-da da olur da bu şey. Saçı çıxıram buradan, ehtiyac yoxdur. Moru da çıxıram. So as olmayacaq. Niyə? İndi onu deyəcəm sizə. So as-ı biz inkar cümlələrdə işlədirdik də. Ha. Aynən de arasına qalan. To for deyə bağlayıcı yoxdur. Çünki burada bir cümlə var, burada bir cümlə var. İki cümləni bir-birinə bitişdirən nədir? Bağlayıcı. Mən bağlayıcı ola biləcəyi bir şey seçməliyəm. Amma to for bağlayıcı deyil. That, so that. Bax, bu so that. Bitişik yox. Aralana sifət zərf girən so that. Bu, nəticə budaq cümləsinin bağlayıcıdır. Z-dən sağda gələn bu cümlə the original writer is unknown. Soldakı cümlənin nə idi? Nəticəsidir. Yəni it is so old a story that elə deyil, qədim köhnə hekayədir ki, original deyil, yazıcı belə nədir? Müəyyən deyil. Bizim Dastani Əhməd Harami kimi. Cuya. 20. The residents received some warning of the tornado. Bax, bu keçən dəfə düşmüşdü sınaqda dövləti. Nevada Les. Bu tipdə düşsün, cəmaat da yazsın. Solda bir cümlə verib. Sakinlər xəbərdarlıq aldı. Nə xəbərdarlıq aldı? Tornado xəbər. Fırtına yaxınlaşır, qasırğa yaxınlaşır. Aha,
Bir neçə adam xəsarət aldı. Ə, nə oldu bəs xəbərdarlığı almışdı? Demək ki, iki fikir bir-birinə ziddir. Ziddiyyət bildirən bir nə? Conjunctive adverb seçəcəm. Məlim, bəs niyə even though seçmirəm? Even though özündən sağdakı cümləyə bitişə baxmayaraq deməkdir. Soldakına yox. Cavab A-dır. İndi o bizdə xırdalayacağım. Sakinlər tornado ilə bağlı xəbərdarlıq aldı. Bununla belə, buna baxmayaraq, yəni xəbərdar xəbər almalarına baxmayaraq, bir neçə adam xəsarət aldı. Okeydir. Amma C, hələ bu nöqtəli vergül söhbənəcəm, even though oldu, bunlar zor vergül olmur. Deyir ki, bir neçə adam xəsarət almasına baxmayaraq, sakinlərə tornado ilə bağlı xəbərdarlıq edildi. Nə dəxli var ki? Zaz nəticədə deməkdir. Belə çıxır ki, sakinlər xəbərdarlıq aldı, nəticədə bir neçə nəfər adam xəsarət aldı. Məntiqsizdir. Sakinlər xəbərdarlıq aldı, yoxsa bir neçə adam xəsarət aldı. Despite-dan da sonra cümlə gəlmir, söz ya da söz birləşməsi gəlir. Faint sözünün sinonimini istəyir. Amma variyyatdaşlar phrasal verb-dür. Faint özündən getmək. Türklər demiş bayılmaq. Yəni bir şeyə bayılmaq xoşu gəlmək anlamında yox. Yəni xoşu getmək anlamında. Okey, aşağıdan gələcəm. Deməli, pass by yanından ötüb keçmək deməkdir. Pass over bir şeyin üzərindən keçməkdir. Pass away deyəsən vəfat eləmək deməkdir. Pass down ötürmək nəsildən nəslə falan filan indi nəsə. Pass out bu da özündən getmək deməkdir. Bayılmaq. Yəni A variantıdır. 22. Burada yox buna baxmıram sorry. Çünki bu iç-içə baxan da bu tanlı budaq cümləsi. Bura takılmıram. Bura takılacağam. Tamam. Bilmirəm yadınıza gələcək, gəlməyəcək. Biz dərsi keçəndə bir şey dedik. Nə dedik? Dedi ki, bu conditionallarda no feili var, belong var idi, səhvələmsə understand var idi və s. bir neçə belə feili var idi. Second conditionalda inverse eləyəndə verb qabağa keçir. Yəni bu A variantı second conditionaldır. B-də, C-də. Tamam. Inverse yəni bu if-i silirsiniz, onu yerinə verb verirsiniz. Həmin bu past simple-də olan feili də tulu məsdər şəklində verirsiniz. Inverse eləyəndə. Ya da A variantı belə də göstərə bilərsiniz. Inverse eləməsəz. If-i verib, I, yəni pastadır. Sən pastın əvəzinə verb ver, yenə bu feili tulu məsdər kimi göstər. Tamam. Amma deyir ki, bunu istədiyin feillə elə. Amma know-lə, belong-lə, understand, yəni bir-iki dənə yadıma düşmür. O feillərlə deyir eləmə. Tubini də qatıram bu. Olmaz deyir, səhvdir. Demək ki, if I were to know deyə bilməm. Were I to know deyə bilməm. Takışdı o, ol seçən yoldaşlarım cavabını səhvdir. Cavab A-dır. Ölüm, bəs bu, deyə bu, bunu, niyə bu. Bu tanılı budaq cümləsi, neyin siz bilməm? If I knew, əgər mən bilsəydim, I would gladly lend them the money. Pulu onlara verərdim. Yəni, nəyi bilsəydim? Tanılı budaq cümləsiymiş bu. Onların vicdanlı, dürüst olduğunu bilsəydim, verərdim. Demək ki, dürüst deyirlər. Paraqraf. We owe, biz borcluyuq. The name, adı, and the concept, anlayışı, baba Atlantis sözünü. Kimə? To Plato. Eflatuna, biz Eflatun deyirik. It was first mentioned, ilk dəfə bəhs edilib. Harada? In his dialogues. Dialogun adı nədir? Timaeus, Critiaeus. Yunan adları. Nəsə, bu iki Əli ilə Vəlinin diyaloqunda rastlaşırıq. Hansı diyaloqu, bu diyaloqun içində deyir, where he claims, yəni Əflatun iddia eləyir ki, nə? To be reporting, yəni o xəbər verir, nədən? A conversation, yəni söhbət, hansı ki, had taken place between his ancestor, Solon, an Egyptian priest. Yəni, bu kişi deyir ki, bunun bir diyaloqu var, adı da Əli Vəli Pirvəlidir, bu.
O diyalogda bu adam yeni bir söz, diyalogdan danışır. Deyir, orada güya bunun dədəsi, rəhmətlik dədəsi, əcdadı da, ulu babası, Solon. Bir misirli prist keşişlə söhbət eləyir. Bu Atlantida haqqında söhbət eləyir əslində. Güya. The dialogues, yəni bu, yəni bu diyalogla bu söhbətdə Telos bizə deyir ki, nə idi? The overwhelming mühtəşəmliyi, nəyin? Of a culture, bir mədəniyyətin. By a catastrophe which by modern chronology would have occurred about 6600 sorry 9600 BC. Cuya eramızdan 9600 il öncə baş verən bir katastrof, bir faciə yaşanır və bu mədəniyyəti məhv eləyir Cuya. At the end of the last ice age, buz dövrünün sonunda idi. Bilmirəm bizdə buz diri, kaynazoy deyirlər, yoxsa tunz munz, min dənə şey var, neolit, enolit, hə neysə. Güya eramızdan 1900, 9600, sorry, 9600 il öncə Ice Age-in sonudur, hə neysə. Qalca nəsə deyir, bu da deyir ki, bax ona görə də it's hard, çətindir, kimlər üçün? For archaeologists, arxeologlar üçün. Nə? To believe, inanmaq ki, it's fictitious. Yəni, uydurmadır. Bu söhbət uydurmadır. Ki, bilmirlər də. And this has given rise to a host of speculations. Və bir çox söz söhbətlərə göre səbəb olub. About where Atlantis might have been. Atlantida harada ola bilərdi. And even to expeditions aiming to discover vestiges of the civilization itself. Hətta göre ekspedisiyalarda olub ki, onların məqsədi nə idi? Bu da vecu gərək olmasın. Sivilizasiyanın qalıntılarını kəşf eləmək məqsədi güdən ya da araşdırması olan hər nəsə bu cür ekspedisiyalara belə maraqlı olub. Yəni bu söz söhbətlər hər nəsə belə bir şey deyil. Bizə lazım olan bu hissədir. Yəni solda deyir ki, dialoqdan biz başa düşürük ki, böyük bir mədəniyyət var. 9600 BC-də təxminən bir faciə ilə məhv olan bir mədəniyyətdən danışır. Sonra nəsə deyir, ona görə də bunun uydurma olduğuna inanmaq çətindir. Belə bir şey nəsə, believe that, hə. Hə nəsə, getdik. Cavabı da B-dir, B-dən gəlim, sonra o tərəfə gəlirəm. Atlantida was said to have been under the Atlantic Ocean in the accounts of Plato. Yəni, belə bir şey deyir ki, 9600 il öncə belə bir şey var, mədəniyyət var, nə, sonra Atlantida deyilirdi ki, o vaxt deyilirdi ki, suların altındadır, Platonun fikrinə görə. Ona görə də, yəni suların altında olduğu deyildiyinə görə də, arxeologlar üçün inanmaq çətindir ki, bu uydurmadır mı? Yoxsa nə deyir? Diz həz və bu da söz söhbətlərə səbəb olub, ekspedisiyalar olub, onun qalıntılarını tapmaq üçün nədir? Suyun altındadır da, gedir araşdıraq falan filan ki, uyğun gəlir. İndi aya baxaq. Bununla belə hekayə deyil logical reader. Birinci yuxarıda hekayə yoxdur, yuxarıda dialog var. İkinci deyir ki, hekayə öz məntiqi oxucusuna müraciət eləmir. Ha, burada oxucudan zatdan danışmış. Mən hekayə yazmamışam, sən Allah gəl oxu, nə bilim nə, müraciət eləyir, eləmir, nə dəxli var. In the dialogues, epic voyages. Getdi başqa janra çıxdı. Mənə ədəbiyyatdan tanışma. Epic voyages, səyahətlər. In primitive craft. İbtidai deyir əl sənətində. Prove that they could have sailed. Cuya. Ona uza bilərdilər. Uzaq məsafələr. Burada üzməkdən zatdan danışmır ki. Atlantida was destroyed. Dağıdılıb. Burası üçün uyğun gəlir mi? Bu tərəfə uyğun gəlmir. Nə? By a group of primitive, huge creatures. İbtidai nəhəng canlılar tərəfindən dağılıb. Yəni, güya dinozavr falan filan. Dağıdılıb yaxşı, davam elə də. Nə dəxili var ki? The account, yəni, hesab deyir, hər nə deyir. Yəni, bu kişinin yəqin düşüncəsində is so realistic that o qədər realdır ki, you can even read a detailed description of the geography, architecture and social life of an advanced civilization. Tökülü belə. Necə real olduğunu bilsən ki, adamlar fictitious olduğuna nədir, inanmaqda zorluq çəkir. Yəni,
Orası koyarım. Yani burada ümumiyyətlə bunun detail description'ı falan filan coğrafyası yeri yurdu. Deyirsə suyun altı məsələn deyirəm atıram. Yani Atlantida haqqında yəqin xəbərimiz vardı her neyse. Burada mən bu boyda paragraf içində nə detallı coğrafya, architecture, social life hele bir şey yoktu. Sadece diyalog dedi böyle bir şey olup güya suyun altında falan filan. Bir de geri ekstra bir şey yok. Her neyse B variantı. Mark the line of adjective deyil sifatları seçin. Hansı ki cannot. Bəzən yoldaş deyir ki başa düşmürəm şərt. Başa düşməni hissi tərcümə edin şərtini. Cannot modify nouns. Yani isimleri təyin eləyə bilməyən sifatları seçin. Uzun sözün qısası. Aşağıdakı hansısa variantda olan sifətlər isimlərlə işlənmir. Sifətin funksiyası nədir? İsmi təyin eləməkdir də. Total işlənir. Mere indoor işlənir. Occasional işlənir. Ki işlənməlidir. Little işlənir. Western east işlənir. Səfəmsə sheer loan işlənir. Amma ayla olanlar bir də bu upset show. Hətta sorry də var idi. Ayla olan stative deyirdik. Bura mən sorry bildiyim qədər. Bəlkə müasir incisində də şeydir, amma yəni mən Michael Savon'a əsaslan. Bunlar isimlə işləmir. Yəni bunlar açın görün, isimlə bu sifətləri nə vaxtsa görmüsünüz ki? Yox. Ən əsə E variantı. İndi deyərsiniz ki, müəllim bu sualda səhvlik var. Yox, səhvlik yoxdur. Bu sual mən biraz da orasını burasını düzəltdim. Mənim üçün 3 dənə burada cavab var. C-dir, indi deyəcəm. Deyir ki, I don't know. The meaning. Bu yüzü yüz the article. Problem değil. Çünkü of var. Sözün mənasını, neyini, mənasını. Yani bu dəqiqdir, bu boş verin. Bu heç. Ki, axırdan gələcəm. Burada Z yeyilibdir. Yani E'si yeyilibdir. Her neyse. Mən bura boşluq əslində vermək istedim. Yok, mənim için anladım. Neyse, birinci səhvdə Z olacaq. Bunu çıxardıram. The meaning of a word. Deyib bir dənə sözün mənasını bilmirəm. Yəni o sözün mənasını bilmirəm. Amma o söz nədir onu bilmirdi. Qaban bir söz çıxdı. Aa, mənasını bilmirəm. Şu artıq söz bəllidir. E dedim. Tamam. Ortaya çıxdı. Onun mənasını bilmirəm. Həm də burada oflu birləşmə olunca avtomatik bunu adı nədir? Siz deyin. Deməyin. Açmayın. Yəni de elədim. Tamam. Müəyyənləşmə. Ona bir şey demirəm. A word. Okay. Have you got a dictionary? Lüğətin var. Yani, ümumiyyətlə, lüğətim var, bir sözün mənasını bilmirəm, ver də mənə. D, E, E. Böyük ehtimal siz bunu seçmişsiniz. Tamam, bu düzdür. İndi gələn başqa bir şeyə. Yenə, I don't know the meaning of the word. Burada bir söz var. Göstərilər mənə. Deyəm, aa, bu sözün mənasını bilmirəm. Yəni, sözün mənasını bilmirəm. Səndə lüğət var. Have you got a dictionary? Lüğətin var. Ümumiyyətlə, lüğətin var. Yəni, D, D, E. Yani, fərqə fikir verin. Article çox böyük önəm kəsb edir. Acı-bıcı bir şey deyəcəm. Tutasız mən nə demək istəyirəm. Bunu həmişə deyirəm. Deyir, nə iş görürsən? Deyir, I am reading a book. Mən kitab oxuyuram. Yəni, ümumiyyətlə kitab oxuyuram. Mən bilmirəm nə kitab oxuyuram. Acı-bıcan dilində kitab oxuyuram. Təsir halının qeyri-müəyyən forması. İngilis də buna E deyir. Nə iş görürsən? Kitabı oxuyuram. The book. Nəyi? Kitabı. Haa, oxu, oxu. O da bilir, mən də biləm. Söhbət hansısa, bozmasa evdə kimdir, hə nəsə, qabağındadır. Adam bilir. Adam bildiyi üçün mən onu D ilə verirəm. Müəyyən elətdirəm ki, hə, bilsin ki, bu kitabı oxuyuram. O da Azərbaycan dilinin kitabı. Tamamlığın təhsillik. Daşı, tamamlıqda təhsilliyin müəyyənli forması. Təhsil halının müəyyənli forması. Bu, fərq budur. Yəni, eyni şeydir. Yəni, D, D, E, bu da okeydir. Bunu dedi, sonra 5-i də dedi, sonra D, E, E. İndi gəlirəm 3, 5. İndi gəlirəm hamısı D. Yəni, burada budur cavab. I don't know the meaning of the word. Sözün mənasını bilmirəm. Qabağımızda bir söz var. Əli, vəli, pirvəli. Deyir, qaqa, bu sözün mənasını bilmirəm. Yəni, bu söz deyəndə the word deməkdir. Mənasını tamam, orasını bilir. Lüğət səndədir. Have you got the dictionary? Səndədir lüğət. Hansı lüğət? Bir va deyirəm ki, have you got a dictionary? Ümumiyyətlə lüğətin var, səs açmayaq. Bizim lüğət səndədir demək istəyirsənsə, have you got the dictionary deyəcəksiniz.
Have you got the dictionary? Yani burada 3 tane cevap nədir? Yoldaşlar düzdür. C variantı. Deyir düzgün prepositions. Bu da səhv gedib. Yəni boynuma alıram. Çünki tələm tələsi düzəltmişəm. İdiomlardandır. Yəni yadımdaydı şərtin düzəltmək. Də düzəltmək yadımdan çıxdı. Hər nəysə. Bu idiomu tamamlamalıyıq. Şərt belə olmalı. Complete the given ya da following idiom nə bilmi nə. Ya da elə complete the sentence. Qısa və net. Bu söz, səhv eləmirəmsə, keçən dəfə sınaq, dövlətin sınağında var idi. Yəni, coast, an arm and a leg. Özdə mən deyəsə bunu götürmüşdüm, amma o birisi çıxdı. Parada var, yağış çeyləmir. Yəni, bizim dildə də var, yadımdan çıxdı, nəysə. İşvə duz tökmək, nəsə elə bir şey, sonra deyəsə açmayın, narahat olmayın. Hər nəsə, yəni, vacib deyil. Əsas üçün mahiyyətini bilirik. Coast, coast. An arm and a leg, very, very expensive deməkdir. Yəni, an arm and a leg, very expensive deməkdir. Cost and the yəni, çox bahalıya mail olmaq tüçdə demiş. Budur, okey. Amma cost an old hand, a head start, belə bir, ya da an I own, ya da a head over heels, belə bir şey yoxdur. İdiom yoxdur cost and birləşsin. Bir dənə bu bislər xaric, bir dənə bunu bilirəm ki, keep an eye on, gözün üzərində olsun. Yəni, baxmaq, look after kimi baxarsan, nə bilim, falan filan. Həm gözün üzərində olsun, həm də look after, baxmaq. Məsələn, mən pişiyimə baxarsan, o alan, evimizdə müğayət olarsan, nəsə belə bir şey, müğayət olmaq, nəsə, belə bir anlama gəlir. Yəni, burada şərtində bir dənə problem var. Bayaq bir dənə də testimizdə var idi. Mark the opposite. Yəni, əksini deyir tapın. Əks deyəndə ağlımıza antonim gələcək. Nəyi? Verilmiş sözdə. İki dənə söz verib. Exceptionally, həddən artıq dərəcədə, yəni böyük ölçüdə o anlamda. Exceptionally warm weather, yəni çox-çox isti havaya görə, this year, bu il. We have a surplus of our best-selling product. Yəni satdıqlarımız produktdan, məhsullardan artıq qalanlar var. Əlavə ekstra qalanlar var. Exceptionally, böyük ölçüdəcə, marginally kiçik ölçüdə deməkdir. Cavab A-dır. Surplus, bir şeydən əlavə, leftover deyə ekstra qalıb, shortage də çatışmazlıqdır, yəni yox anlamında. Bu, budur, okeydir. İkisi tərəfdən də antonim. Considerably, əhəmiyyətli dərəcədə tamam böyük. Excess, amma surplusun nədir? Sinonimi, opposite deyil. Abundantly, bu da tamam sinonim deyək, exceptional-la. Amma bizə opposite istəyirək. Negligibly, bunun əksi ola bilər, slightly əksi ola bilər, amma production surplusun antonimi deyil. Decline da tənəzzül eləmək antonim deyil. Decline tənəzzül demək. Yəni, bir dövlət tənəzzül eləyər, çökər o anlamda. Antonim deyil. Hər nəsə ağaldı. Do not forget to call Jenny. Yəni, Jenny-yə zəng eləmək unutma. Əmir cümləsi, baxın, imperative, özdə inkar, yəni negative. Negative əmir cümlələri, yəni imperative, negative cümlələri. Təqi, mən demirəm, bunu Michael Swan deyil, well-la olur. Yadınızda saxlayın. Xaiş desə, can-dı, could-dı, will-dı, would-dı, can't. Dəvət edirsənsə, won't. Amma inkar əmir, will. Let's ilə başlayır, shall we. Nəsə, D variant. Bu asad bunu 50 dəfə görmüşsünüz. On the 10th floor of a 12-story building. E, buildingə aiddir. 12-12 rəqəm gördünüz. 3, yəni defis sonra o isim, yəni 12 mərtəbəli deməkdir. Həmin ismi qəti şəkildə cəmləndirə bilmərsiniz. Defisini də yiyə bilmərsiniz. İki səhvdir. Expensive 5-star hotels of the city. Expensive hotels deyir, bahalı otellər. Necə? 5 ulduzlu. Yəni, 5 defis star. An expensive 5-star hotels. Esi var. Söhbət burada oteldən gedir. Cəmdədir. Qabağında an artikli verə bilmərsin. Qalan bu hissəsi okeydir. Problem deyil. A 6-year-old child. A child aid. 6 deaths, yəni yaşlı, 6 yaşlı, 10 yaşlı, fərqi yox deyəndə 6 deaths, year deaths old. Heç bir problem yoxdur. Amma 6-ya baxaq,
Yine child'a aitti. Six debts, years, s olmamalı. Kalan her şey düzdü burada da. Yani bir tane s artıqdı. Her neyse. 2, 4, 6 səhvdir. 1, 3, 5 düzdü. Yani A variantı. 30. The coach, bunu da eləmişik. The coach driver, güya faytonun sürücüsü. Fayton olmasın, avtobus deyirəm, neysə. Minibusun sürücüsü, minibus deyil türklər. Couldn't see through the window, pəncərədən görə bilmirdi. Niyə? Söhbət keçmişdən gedir, sən də durur indiki zamanında. Çünki o, yəni pəncərə düzəməlli təmizləmir. Pəncərə neysə təmizləmir, pəncərə təmizlənilir. Yəni həm də məhsul axtaracaqsınız. B variantı məhsul deyil. E variantı məhsul deyil, həm də keçmişdə present vermirsiniz. CD arasında qalam. Cavab dedi, the coach driver düzəməli görə bilmirdi, yəni görə bilmirdi pəncərədə. Niyə? Çünki düzəməli təmizlənilməmişdi. Yəni bu hadisədən əvvəl baş verirsə, keçmişdə adını past perfect voice və passive voice-dan hadn't been cleaned problem deyil. C-də nədir problem? Malı, məli deməkdir. To be supposed to, yəni səndən gözləyirlər bunu eləməlisən. O anlamda. İndi söhbət də nədən gedir? Pəncərədən. Yəni, pəncərədən gözləyirdi ki, sən Allah təmizlə. Bu da deyir ki, wasn't supposed, gözləmirdilər təmizlə. Yəni, pəncərə təmizləməməli idi. Allah Allah. Birinci pəncərə necə təmizləsin? Adam zat deyil. İkincisi, pəncərə adam zatdır ki, sən onun boynuna bir iş qoysan, malı məli. Həm məhsulda deyil, həm də pəncərəyə sən əmr verə bilməzsən. Ay pəncərə, bağlanmalısan, açılmalısan, təmizlənməlisən, deyə bilməzsin. Hər nəsə, bizə qaldı nə? D variantı. 31. Nəbrimlə has been developed in his work. Baxın, diqqətlə baxın. Diqqətlə baxın. Bu hissəsi mübtada budaq cümləsinin budaq cümləsidir. Has been, yadınızda saxlayın. Non-close nə deməkdir? Mübtada budaq, subject clause, object clause, predicative clause. Yəni, mübtada xəbər, tamamlıq budaq cümlələri. Nən klozlarda 3 nöqtədən sonra xəbər gördünüzsə, ki xəbər gəlir, fail, verb. Demək ki, siz burada subject verməlisiniz. Bax, bu istədim. Seçəcəyiniz bağlayıcı subject olmalıdır. Yəni, mübtada. Whether mübtada olmur, zət də olmur. Which isimdən birləşməsə ola bilməz, who ola bilər. What has been, onun deyir, əsərində nə improve edib, ya da nə develop edib, yəni edibsə, bax, bu nədir, dalcə deyir. Amma əsərdə kim develop edib, tamam, deyə bilərəm, problem deyil. Tam oxuyaq, tərcümədən tutacaq. Is nədir? Aa, oje, yəni solu sağdan birləşdirəndə kimdir? Kim improve edib? Flancaster, atıram. Amma sağdakı cümləni oxuyanda görürüm ki, Flancaster'dan getmir. Cansız bir temadan danışır. Yəni burada cavab A-dır. Deyir, is how human... Bak, burasını oxumuram. How human numbers increase geometrically under ideal conditions. Yəni, gətirib bu under ideal conditions-ı özü bilərəkdən qabağa salıb ki, siz neyiniyəsiz? Səhv eləyəsiz. Bax, bunu belə eləyəndə akademik writing əmələ gəlir. Tərsinə oxuyanda görürsünüz ki, düzəlir. Yəni, insan sayının geometrik olaraq, riyazi şəkildə deyək, yəqin ki, belə deyir, ideal şərait daxilində geometrik olaraq necə artdığı alındı. Yəni, demək ki, bunun əsərində inkişaf eləyən nə imiş? İnsan sayının geometrik şəkildə necə artmasıdır. Hansı şəraitdə? İdeal şərait. Yəni, kimin artması yox? Nəyin artması? Ah! North Korea. İndi burada bəzi sözlər var. Mən onlara toxunmayacağam. Mənalarına. Kontekst mənə önəmlidir. North Korea still, Şimali Koreya hələ də, nə bilim nə, a vast police state, yəni maintained qalmaq deməkdir. Yəni, böyük polis dövləti olaraq qalır. Ya da qalırdı, nə bilim nə. That, sonra deyir ki, 3 nöqtə, a network of concentration camps spanning the country. Belə çıxır ki, yəni, bütün ölkəni bürüyən, nədir, nə şəbəkə, concentration camplar. İndi bu söz tez-tez qabağıma çıxır, siyasətdə nəsə, bunu maraqlamaq lazım görmələr. Concentration
kampları şəbəkəsi də bütün ölkəni neyini bürüyüb. Yox, bürüməkdən, hər nəyəsə yoxlayaq. Sən burada voz verirsən, burada həz verirsən. Burada past perfect, burada da would, tamam bir şey demirəm, saxlayam. Burada is, indi, burada had keçmiş. A'da keçmiş indi. D zaten düzdür. Y'de keçmiş gələcək səhvdir. Qalaram B və D arasında still hələ də deməkdir. Present zamanlarda da verə bilirim. Adətən continuous da verir. O heç. Bu isə genel bir şeydən. Baxıram ki, genel bir şeydən danışır. Standart bir şeydən danışır. Yəni, həmişə olan bir şeydən danışır. Genel deyir türklər. General, standart, habitual, təkrarən, nə bilim, always, həmişə. Olan bir şeyin adını present simple qoyursunuz. Yoxsa adam keçmişdə filan şey eləmədi ki, gələcəkdə filan şey eləyəcək. Heç söhbət deyil. Yəni, nə deyir, Şimali Koreya hələ də polis dövləti olaraq qalır. Hansı ki, yəni ora daxildir. Nə? Nə daxildir? Yəni, bu polis dövlətinin içinə concentration kampları, bütün ölkəni əhatə edən concentration kampları şəbəkəsi də daxildir. Standart bir şeydən danışdığına görə simple present, yəni D variant. D variant. Az qalıb narahat olmayın. The conditions for the laborers, yəni fəhlələr ya da işçilər üçün deyir şərait. Hansı fəhlələr? Working at Brazil's gold mines. Braziliyanın deyir, qızıl mədənlərində işləyən. Bəli, mən niyə bura bağlayıcı verəmirəm? İndi yadınızda bir şey saxlayın. Bağlayıcı, bəzən yoldaşlar soruşur ki, burada məsələn, vergül olur. Soruşurlar ki, məlim, niyə burada boşluq olur? Ah, siz demişsiniz, vergüldən sonra boşluq olur. Məlim, niyə burada zət olur məsələyə də atıram? Adətən boşluq soruşurlar. Baxın, yoldaşlar, bu var ya, working at Brazil's gold mine. Bu cümlə deyil, ax. Yəni, sən əgər who, that, which, whose, bunlar bağlayıcıdır, başınıza dön. Siz bağlayıcı seçirsinizsə, bağlayıcı, conjunction. Ondan sonra bir cümlənin gəlməsi labüddür. Labüd nə deməkdir? Malı məli. This is a must. Must təkcə elə bilməyin, malı məli modaldır. This is a must. A must, həm də isimdir. Bu, olmalıdır. Bir cümlə olmalıdır. Cümlə deyil, bu adi söz birləşməz. Sən, Temgol, biz reduction keçmişik. Yəni, biz boş yerə reduction keçməmişik. Reduction keçəndə də gördük ki, biz naborod who are working. Buydu bunun cümləsi. Bunu reduce eləyəndə köməkçi fiil bağlayıcın yeri bu əməl gəldi. Yəni, fiil sifət tərkibli təyin söz birləşməsi əməl gəldi. Nəyə təyin edir? Bunu... Bu nədir? Antecedentdir. Elmi adı budur. Antecedent. Düşsə yazın. Yəni, baş cümlə hansısa bir üzvini təyin budaq cümləsində yeni təyin eləyir. Hər nəysə. Biz bildik ki, burada cavab deyir. İndi deyir ki, gold mines. Qızıl mədənlə. Harada ki, yəni where, yəni orada 78 ton qızıl çıxarılır hər il. Və bu işçilər nədir? Are very poor. Çox kasıbdırlar. D variant. The Battle of Little Big Horn. Balaca buynuz, nə bilim nə, balaca böyük buynuz, Little Big Horn. Nəysə, bu döyüşdə vergül, vergül olan, bax burada, all 225 cavalry troops were killed in, deyir. Cümlədir. Cümlə olan yeri boşluq, yəni falan, falan boşluq etsək, onu qoyurum kənara, o başqa məsələ. Yəni, söz birləşməsi deyil. Yəni, bağlayıcı verə bilərəm, problem deyil. Amma vergül olan yerdə zət verməyəcəm. Bu döyüşdür. Döyüş insan deyil, döyüş zaman deyil. Məlim, niyə D deyil, Y-di? Sonra Y deyil, D-di. Çünki burada in var. Yəni, yadızdadsa, yadızda deyilə keçəcəyik, narad olmayın. Keçənlə bilir. Where biz in which-lə əvəzləyirdik. Təsəvvür ki, bu da cümlə. In which, təzən cümlə. Which-i burada qoyub, İni burada verir. İn olmasın, on, at, fərqi, around olsun, fərqi yoxdur. Which-in yerini biz zət də verə bilirik. İn, sadəcə vergül olduğuna görə zət olmayacaq. Ya da boşluq verib, in, vergül olduğuna görə boşluq da olmayacaq burada. Nəysə, bu cümlədə bu axırıncı iki dənə olmur. Amma which olur ki, yəni, where-in işləndiyi söz önü, deyək ki, from-dur, nadir hala to olardı, belə deyək. Ehtiyac yoxdur in veya in verməyə.
Veya söz önüne işlemi. From to. Tamam, onu bildik. Which in, ele in which demeydi. De varyant. Through years of single-minded hard work, yani illerle adam işliği falan filan, and self-sacrifice, özünü kurban verip işlemi. Yani Paul ve nihayet Paul finally was able to ne? Maksadına çattı. Maksadına nail oldu. Yani olabildi. Achieve diye a goal, maksadına çatmak, nail olmak. Nominate, seferimize namzettin irayla bilmek. Perceive, anlamak. Tercih etmek, kavramak. Succeed, uğur kazanmak. Withdraw, seçmek, seçilmek. Cevap ya. Situation. Yani bak situasyadan öyle değil. Aslında bir restatement olmalıydı. Yine de bu benim seferimdi. You're a university student in genetic engineering faculty. Genetik mühendislik fakültesi, yani ixtisasın bir tələbəsi. You really want to be a great scientist. Qəşəng, əla, mühtəşəm, dahi bir alim olmaqsa. And have a noble one day. Bir günə Nobel prizi almaq istəyirsən. When you get a rather low mark və aşağı qiymət alanda from one of your exams, imtihanların birindən, your professor says, sənin deyil, professor deyil ki, that you can never fulfill your dream of being a great scientist. Böyük alim ola bilməz. Sən heç qoyun da ola bilməz. Özür istəyirəm. Yəni bu bizdə var da, cidden. Bizim yəni insanlar budur. Bir müəllim ki, bir uşağı, yəni belə bir dəfə, bir hərəkət, bir cümlə ilə ömründə 11 ilin içində bir dənə bir cümlə belə demotiv eləsə, uşaq getdi. O çox yanlış bir şeydir. Ona görə bizdən heç nə çıxmır. Yəni çıxanlar da xaricdə təhsil alan müəllimlərin ya tələbələri yaşayır ya da o tip liseylər falan oradan gələcək. Yəni təkdük özümüzünkülər olacaq. Yəni ancaq söyəyə, qışqıra, kritik, nə bilim, biraz da həvəsləndir. Ən nəysə. Səndən deyir, heç zad olmayacaq, qısa və net. Amma sən ona deyir, qətiyyətlə deyirsən. Yox, mən inadımdan dönməyəcəyəm. Mən bir daha sabun bir şey yeməyəcəyəm. Belə də deyirsən. I am very set on becoming a great scientist and you can't change this. Bura qədər düz gəlmişdi. Mən bu yola başımı qoymuşam, böyük alim olacağım. Sən bunu dəyişə bilmərsən. Burası da çorladı. I have already made up my mind to leave the college, so don't worry. Deyin, narahat olma. Qərar vermişim, kollecdən çıxıb gedirəm. Narahat olma. Nə dəxli var? I am determined, qətiyyətliyəm. So, mənim qabağımı heç kim çıxa bilməz. To pursue. Ardıca gedirəm. This matter, bu məsələn, at all cost, nə olur olsun. Bu da təzə söz, öyrənin. At all cost, yəni nəyin bahasına olur olsun. Hər vəclə, nə qabağıma çıxı geçsin, bu işin arxasına qədər gedəcəm, baxarsan. Vaksini də kəşf eləyəcəm. Yəni C variant. Geydirmə vaksin vurmayacağım zamanda. I didn't know that my capacity was insufficient. Mən bilmirdim ki, mənim potensialım yetərsiz, yəni aşağıdır. Bu da deyil. You're right, haqlısınız. I think, mən elə gəlir ki, I had better give up dreams. Xəyalımdan vaz keçim. Yox. Bizə qalan C variantıdır. Deyir ki, invert olunmuş cümlələri seçin. Yəni, inversiyada olan cümlələri seçək. Mən burada hamısını seçmişəm. Nəysə, indi buradan sizə bir şey deyəcəm. Bu not until məsələsini yəni, baya abardırlar. Baxın, orada bir şey vermişim. Not since, not until materiallarda olmalıydı. Sonra only when, only by da var idi. By qoyuram kənara. Only when, only if da var idi. Hər nəysə. Bunlar, əgər budaq cümlələri ayrısa, təbii ki, bunlar budaq cümlə, bir tərəfi budaq olur, bir tərəfi baş olur da. Onda biz ikinci tərəfi inversiya eləyirik, bir şey demirəm. Məsələn, burada until, bildiyimiz until, iki dənə cümlədir. Baxın, not until the train pulled into the station, bir cümlə. Təzədən gəlir, did Michael find that his coat had gone? Ora baxsa görəsiz, bunlar da, yəni cümlədir, iki dənə cümlə. Onda biz ikinci cümləni ne eləyirik? Inversiya eləyirik. Did Michael find? Amma B variantında iki dənə cümlə deyil və budaq cümlə deyil. Burası deyir ki, avqusta qədər. Adi bu da zaman zərfidir. Ha, onda elə cümlənin nədir? Bir dənə cümlə var da. Ha, elə onu inversiya söhbət bağlansın. Yəni bu düzdür. İkisi də düzdür. Ha, bir də Nayzanın oradan bir şey demişdik. Nə demişdik? Nayza özü də inkarlıq sözdür. Yer gəlir, ayırsam. Norda. Nə də bağlayacaq? Deyək ki, Nayza olan tərəfdə də cümlə varsa, nor olan tərəfdə də cümlə varsa, məsələn cümlələr nice ilə, norla başlayırsansa, onda yenə inversiya eləyəcəksən. Yəni hər iki tərəfdən inversiya eləyəcək. Had Mike done, had Ali brought. Ah, düzdür.
Bu da düzdü. Yani 3 varyantın 3'ü de düzdü. Hamısı düzdü yani. Burada da reduction temasıdır. Bu cümle güya reduction formasında da reduce edilip bize deyir ki onun tam formasını seç. Yani complete formasını seç. Yani cümleni aç. Reduce olan hisse budur. Mən buranı açmalıyam. Evet bunu başa düşməliyam. Ondan sonra necə ola bilər versiyaları verirəm bura. Having work. Yenə mənim səhvim var burada. Work you worked ed ilə olmadı. Bayağı burada düzəlişlər eləməliyəm. Nəsə having worked. Yəni hərf səhvidir. Tık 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 yazanda so sorry. Having worked. Çox işləyəndən sonra Tom'un nəyə vacation. Tətilə ehtiyacı oldu. Tom'a tətil lazım idi. After verə bilirəm. After Tom had worked so hard, he needed a vacation. İndi müəllim, mən hardan bilim ki, past perfect-dir? Söhbət pastdan gelir. Hardan bilim past perfect-dir? Biz onu o günlərdə dedik. İstəyirsiniz has olsun. İstəyirsiniz have olsun. İstəyirsiniz had olsun. Məlum növdədir. Daha önce worked. Yani present perfect ya da past perfect ver. Sen onu çevirende participle'a, perfect participle'a olmalıdır. Having worked. Bir şeyi de öğrenin. İstir onun devam edicisi olsun. Have been working, has been working, had been working. Yine de aynı şeye çevrilecek. Bunu bir köşeye yazın. B variantı düzdü. Because ile as aynı şeydi. Bunlar da düzdü. Because Tom had worked so hard. Tom deyirəm. Çox işlədiyi üçün ya da işlədiyi üçün sonu da yazmamışam. Yemişəm. Sorry. Eyni şeydir ama. Tom işlədiyi üçün, yəni hard, çox işlədiyi üçün nədir? Onun tətilə ehtiyacı var idi. Problem deyil. Ya da C-də. Yenə eyni mənada. Nə üçün davam edicidə verir? Yəni demək ki, ehtiyacı olan ana qədər də davam eləyirdi. O anlamda. Amma yenə eyni şeydir. As Tom had been working so hard, Tom çox işlədiyi üçün onun tətilə ehtiyacı var idi. Yəni, bunun having worked, bunu after'dan da verə bilərsiniz. Zaman kimi. Because as-dan da verə bilərsiniz. Səbəb kimi. Həqiqətən də yoxladıq ki, düz gəlir. Heç bir problem deyil. Yəni, hamısı nədir? Düzdür. E variantı. 39 nədir? Aşağıdakı verilən cümlə deyir ki, hansı növ budaq cümlədir? Oxuyuram o cümlə. A loud voice cannot compete with a clear voice even if it's a whisper. Tapdım. Tərcümə eləməyə ehtiyac qalmadı. Bağlayacım even if. Even if concession budaq cümləsinə aiddir. Əzbərliyək. Və nəhayət. Complete the sentence. The Bermuda ya da Bermuda nədir istəyin? Triangle, Bermuda üçbucağı. Virgül, virgül. Siz bilirsiniz ki, virgüldən sonra zət bağlayıcısı gəlmir. Bu təyin budağı cümləsidirsə. Gəlim, görüncə bu cümlədir. Hə, cümlədir. Onda bu zət bağlayıcıdır. Təyin budağı cümləsində olmaz zət. As local environmental conditions could be the cause. As-i iki cür verə bilərəm. Üç cür daha. Zaman budaq cümləsinin bağlayıcısı. Cazə kimi. Əzi verə bilirəm. Comparison. Yəni müqayisə budaq falan filan. Onun bağlayıcısı kimi. Əzi verirəm. Səbəb budaq cümləsinin bağlayıcısı kimi. Yenə də yoxlayaq görək. As local environmental conditions could be the cause. Yaxşı bunu başa düşdüm. Sən gətirib onu niyə bunun ortasında verirsən ki? Yəni. As. Səbəb budaq cümləsi, ya istəyir zaman budaq içində olsun, ya istəyir comparison olsun, fərqi yoxdur. Bəyəm baş cümlənin ortasına girir. Baş cümlə budur. The Bermuda Triangle, nə bilim nə, is noted for a high incidence, bla bla bla. Baş cümlənin ortasında səbəb ya da comparison ya da nə bilim obisi nə iş var orada? Yoxdur. Eyni şey since-in də başına gəlir, eyni şey when-in də başına gəlir. Yox, məlum, mən when-i bizlə seçmək istəyirəm, təyin budaq cümləsinin nisbi zərfliyi, yəni bağlayıcı. Seç. When əvvəl, özündən əvvəl gələndə zaman istəyir. Zaman bir məhfum bu. Məsələn, year, day, date, month, season, anı yoxdur. Elə budur. Həm bir dənə də məsələ var. 3-4 dənə əvvəl bizdə antecedent verilib. Yəni bu diri bir baş cümlədirsə, bu da antecedent, yəni baş cümlənin bir təyin olunan üzvüdür.
Təyin budaq cümləsi onu nə edir? Modify eləyir. Tamam. Demək ki, bizə təyin budaq lazımdır. Relative clause lazım. Zəti çıxdıq. As, since relative clause ilə bağlayıcı yoxdur. When-i səhv çıxartdıq. Tamam. Bizə qalan which. Yəni, hansı ki is of the southeastern Atlantic coast of the US. Yəni, ABŞ-ın Cənub Şərq Atlantik sahilində yerləşən Bermuda üç bucağı haqqında deyirlər ki, cə orada çoxlu insidentlər olur, izah olunmaz itkilər, gəmilərin nəmlə falan filan belə. Ha, okeydir. Yəni, Y variantı. İndi hələ səsi açmayın. Mən səsi bağlayayım, videonu bağlayayım.